Ekstremal situasiyalar dişləyən jurnalistlərin psixoloji və təcrübə öyrədilməsi məqsədi ilə təşkil edilən təlimlər noyabrın 6-sından başlayır. Təlimlər zamanı jurnalistlər silah-sursatla tanış olacaq, ekstremal şəraitdə sağ qalma qaydaları və əsir düşərsə beynəlxalq təşkilatlara müraciət etmənin yollarını öyrənəcəklər. Layihədə iştirak etmək üçün 150 jurnalist müraciət etsə də 60 nəfərin müraciəti qəbul olunub. Onlardan 12-si xanım jurnalistlərdir. Bir aylıq təlimi uğurla başa vuracaq. Kütləvi informasiya vasitələrinin nümayəndələri cəbhə xəttində problemsiz informasiya toplamaq üçün Müdafiə Nazirliyində qeydiyyatdan keçəcəklər. Pərvanə Mustafayeva, Rasim Salehli, Raqif Cəfərov, Bakı.